Salam mülüküm, mənim aziz millətim, Azərbaycan millətim, sizi salamlayıram. Həmişə xətriniz aziz olsun. Bizə çəkiliş oldu, mən haralara lazım olan yerlərə yazmışam. Özüm də qalmışam avara. Gəlib çəkilirlər, çəkirlər, görürlər. Hamısı ev bərbad günündədir. Rəhmətli atamdan 50-ci ildən bir dənə ev qalıb. Üç qardaş yığışmış yürək, bir qardaşım evli, iki balası var. Gəldilər, gördülər, hamam bərbad günündə. Bu da görünür, çəkilib hamısı. Bu bir dənə odun peçidir, heç odun olmaya pulumuz olmur ki. Burada peçin üstündə su qızdırır, körpəni çimizdirir. 6-cı sinifdə məndən balacı qardaşımın oğlu oxuyur. 5-ci sinifdə qızı oxuyur. Maşallah olsun, şükür Allaha, öz bilikləri ilə 5 ilə oxuyurlar. Sabah Azərbaycanın fəxridir. Sabah Azərbaycan əsgəridir mənim qardaşımın balası, ona qurban olaram. Bu da onun şəraiti. Onu çinmək üçün bir soyuqlanma soyuqlanır, iğnələr ona pul çatdıra bilmirik. Belə yaşayış, bir yağış yağır, evə şarıltı ilə su tökülür, evin tavanı Elnur müəllim də soğulsun, gəldi çəkdi, Zahir müəllim də soğulsun. Bu işə baxırlar, gəldilər çəkdilər, müraciət eləmişəm, soğulsun nə var olsun. Bu da bizim şərait, bu da hamı çəkilişdə çəkilir. Daha mən yazmışam, Rusiyanın prezidentinə deyib, ölkəsinin prezidenti var, ona müraciət elə. Prezidentə yazılıb, Mehriban xanıma yazılıb, Sosial Nazirinə yazılıb, İcra Hakimiyyətinə yazılıb, hər bir yerə yazılıb. Mənə deyirlər ki, sənədlərin düpbədüzdür, 88-ci il, 86-cı il. Olmuşsan əsgərlikdə sənədlərin düz, medalların 4 dənə qanundadır. Baxarıq, baxarıq, mən də ki, baxma, baxma. Cəza çəkmə müəssisəsində öz günahım idi, çəkdim cəzamı, gəldim. Oradan da yazırdım içəridən, mənə bir şərait qurum. Mənim 56 yaşım vardı, subayam. Mənim də bir nişanım qalmalıdır. Görsənir də, ev eşiyim vidindən görsənir. Gələn-gələn də yoxlanış gəlir. Hamı da görür, mən düz yazıram, bərbad günündədir hamısı. Üç qardaş yığışmışım bir otağa ata evinə, biri də ailəli, iki balası vardı. Heç bilmirik uşağın məktəbə, paltarın, sumkasın, kitab dəftərin olar. Ya bunun qarını doyduray, özümüzü doyduray. Daha yaşaya bilmirik də, daha belə acınacaqlı vəziyyətdir. Bu vəziyyətdəyir, baxın, hamı burada, çəkiliş olub hamısı, yazılı sürətdə, hansı istansiyalarda, hamısını da yazılıb. Xahiş edirik sizdən, artıq dərəcədə. Bu evin bir dənə tavanına baxın, çörpənin başını qar yağış damır. Sonra küçədir, hamısı varlarıdır. Həyətlərin qaldırıblar, küçəni qaldırıblar, bir yağış yağır, bir qar yağır, hamısının seli həyətdir, selin içində gəzirik biz. Budur, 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 baxın, baxın, körpə burada qar, yağışda necə yaşasın, başımıza damır. Burada biz üç qardaş birimiz də ailəli, biz Azərbaycan millətliyik, namus qeyrətimizə sıxışdırmırıq, eyvanda yatırıq, eyvanda yatırıq, oradan yağış bizim başımıza damsın. Qardaşım ailəli deyə gecə qapını açmırıq burada. Necə eləyək? Xahiş edirik, artıq dərəcədə, sizin başda dönün, qurban olun, bizə bir şərait eləyin də. Afqanistan veteraniyam, sənədlərim hamısı düpbədüzdür, 4 medalım var, bu çəkilişdə də olub, yazılı surətdə də olub. Bacara bilmirəm, heç cür, qarnımızı doyuraq, paltarımızı alaq, körpəyə baxaq, hansını eləyək, yaşayış yoxdur, acınacaqlı sünnəcəlidir. Yenə də mən Afqanistan veteranı, mənə məxsus olan liqotlarla, Ev verilsə mənə, mən yenə də özümə şərait edib, mən bir aylar olaram, burada əl tuta bilərəm, orada da yaşaya bilərəm. Xahiş edirəm sizdən, budur. Orada da Heydər Parkının qabağında Stayanka Parkovka işləyirəm, özümlə də bir dənə kasıb arvad vardı, gördüm, hər bankəsi yığır. Bu Azərbaycan qadını dedi, ürəyimlə dözmədim, namus qeyrətim götürmədi. Gətirdim onu işləyirik, 6 may, 7 may işləyir, yenə də 3 may, 4 maydan bölürəm ki, o da işləsin. O da 6 ildir, ərə gedib, Astaradan gəlir Lənkörünə, əri fəhlədir. 10-15 madə gedir, onun bunun həyətində işdir, hamballıq edir. Çatdıra bilmir, kirənşin qalır, 100 madə aydır kirəyə verir. Bunun suyu var, qazı var, işqı var, telefonu var. Bir Azərbaycan qadını zibil yeşiyinə, yariyəcən başını soxursa, oradan hər bankəsi yığırsa, mən ürəyim çəkmədi, mən neyim çəkmədi, onu da çəkilşə vermişim. Məzbur qalmışam. Özüm bir tərəfdən ala, o da bir tərəfdən ala. İndi onun şəraitini, çəkilişini görəcəksiniz, necə yerdə yaşayır, nə vəziyyətdə yaşayırıq. Belə də çəkiliş hamısı oldu.
Baxırsınız, görürsünüz, bu bərbad günündədir. Sürünəcəyli deyə bizim yaşayışımız. Bu yaşayışdır. Xahiş edirəm sizdən artıq dərəcədə.